Cebrail rayonu Yedirik Hudafərin körpüsünün yanına. Buradır. Cəbrayıl şəhərinin mərkəzi. Evlər, binalar, məktəblər, ictimai binalar hamısı sökülür. Cavab verəcəklər. Beynəlxalq məhkəmələrdə cavab verəcəklər. Onlar hesab edirlər ki, bu dağıntılardan sonra heç vaxt Azərbaycan əhalisi bura qayıtmayacaq. O məqsədlə buranı dağıdıblar. Amma səhv ediblər. Biz qayıtmış, bax durmuşuq burada. Öz doğma torpağımızda. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır.